Salam, hər vaxtınız xeyir olsun, hörmətli Anlıq izləyiciləri. Bugün Biləcəri qəsəbəsində 91, 92, 170 nömrəli marşrutlara yaxın olan bir ərazidə yerləşən 2 mərtəbəli 4 otaqdan ibarət şəxsi özünə tikilmiş, torpağın da, evin də kupçası olan bir evimiz satışa çıxıb. Bu evi sizə təqdim etmək istəyirəm. Buyurun, baxa bilərsiniz. Evin qapısına qədər asfalt gəlir. Buyurun, baxın, asfalt göstərirəm sizə. Asfalt gəlir. Suyu, qazı, işığı daimidir. Ev şəxsi özünə tikilmiş evdir. 4 daş kürsüdən ibarət. Aşağı hissəsində zirzəmisi var. Burada kombi aparatı yerləşir. Həyətə bir maşın rahat daxil olur və yanında həyətdə yan görədə oturub durmağa yeri də var. Həyətdə üzüm tənəyi və başqa bir ağac da əkilib. Daxil oluruq evin içərisinə. Bura evin dəhliz hissəsidir. Sağ tərəfdə qonaq otağı yerləşir. Bura qonaq otağıdır. Buyurun, baxın. 4 metr yarım enində, uzunluğu da harası 8 metr uzunluğunda qonaq otağıdır. Kondisioner yatsaçdan sonra qalacaq. Pəncərəsi həyətdə də baxır və böyür tərəfində də, yan tərəfdə də pəncərəsi var. Evdə Wi-Fi da fəaliyyət göstərir. Telestil var burada. Sonra dəhlizə və giriş qapısı ilə üzbəüz, gördüyünüz kimi giriş qapısı ilə üzbəüz yerləşən mətbəxə daxil oluruq. Mətbəx mebeli satışdan sonra qalacaq. Təmiri də yaxşıdır evin. Buyurun, baxın. Və dəhlizdə sanitar qovşağa da baxış keçirdirik. Sanitar qovşağı da tam təmirlidir. 2-ci mərtəbədə sanitar qovşaq var. Kombisiz silik sistemi hal-hazırda işlək vəziyyətdədir. Dəhlizdə kladovka da var. Yəni artıq əşyaların yığılması üçün əlavə bir otaq da var burada pləkanın altında. Kamerada fəaliyyət göstərir evdə. Buyurun, baxın. Pləkanla qalxırıq 2-ci mərtəbəyə. 2-ci mərtəbənin dəhlizinə daxil oluruq buradan. Buradan eyvana giriş var. 2-ci mərtəbədən eyvana giriş var. Dəhlizdən daxil oluruq yataq otaqlarının birinə. Bu yataq otağının da ölçüsü təxminən 20 kvadrata yaxın olar. Buradan şəhərin mikrorayon hissəsi də görünür. Döşəmə hissəsi laminatdır. Sonra dəhlizə və daxil oluruq digər bir yataq otağına. Buyurun, baxın. Bu yataq otağında ölçüsü təxminən 20 kvadratdır. Sonra dəhlizə və daxil oluruq uşaqlar üçün nəzərdə tutulmuş yataq otağına. Bu otağın da ölçüsü təxminən 13-14 kvadrata yaxındır. Və 2-ci mərtəbədə yerləşən sanitar qovşağa da baxış keçirdirik. Buyurun, baxın. Bu hissədən, dəhlizdən damın aşağı hissəsinə giriş var. Gördüyünüz kimi qapı da var burada. Hörmətli izləyicilər, bir daha təkrarlayım. Ev yerləşir Biləcəri qəsəbəsində 91, 92, 170 nömrəli marşrutlarına 150-200 metr məsafədə 2 mərtəbə 4 otaqdan ibarətdir. Təmiri də yaxşı, 2 sanuzel, yəni 2 sanitar qovşağı var, 1 maşınlıq həyəti var və əlavə oturub durmağa da yeri var. 4 daşda kürsüsü. Suyu, qaz, işığı daimidir. Kupçası da var. Torpağın da və evində kupçası var. Bu evin ilkin qiyməti 170 min manatdır. Real alıcıya
endirim olacaq. Xahiş edirəm Əmlak TV kanalına abunə olun. Videolarımızı bəyənin, paylaşın ki, gələcəkdə yeni çıxmış evlərlə sizi tanış edə bilin. Əlaqə nömrəsi 055 511 0502. Çox sağ olun, təşəkkürlər bizə görə.